Kaşki bütün mübahiseler... Yaşan, ben eş elənirsən yerində. Sən bilmirsən ki, sən eş eləndə, tərpələndə, fırlananda bütün ev sənlə bərabər fırlanır. Bu ər arvadın söz söhbəti kimi ola. Biraz sakit danış, yoxsa səni sədsiz rejimə qoyuram. Hər şey yaxşı olacaq. Doğrudan? 25 mart, saat 14-də. Baxdıqca baxılan kanalda. Baş sponsor Kontakt Home.